Təbiətin qüsursuz əsəri olan güllər demək olar ki, həyatımızın bütün anlarında bizi müşayiət edir. Lakin heç də hamı estetik baxımından zövq oxşayan güllərə doğru qulluq qaydalarına bələd deyil. Bugünkü buraxılışımızda güllərə qulluqla bağlı yaranmış miflərə aydınlıq gətirəcəyik. Bitkilər mükəmməl sənət əsəri olsa da, onu əldə edən insan hər vəclə çiçəkləri daha gözəl və özünə uyğun şəklə salmaq istəyir. Əgər keçmişdə bağbanlar parkları sənət əsərinə çevirirdisə də, bugün bitkilərə qulluğa yeni başlayanlar belə güllərə qulluğun sirlərinə yiyələnməyə can atır. Hər bir yerin, hər bir məkanın iqlimi fərqli olduğuna görə buxarlanmadan asılı olaraq sulanılır. Bitkilərin dibləri yoxlanılır. Nəmişlik iştirak eləməyən zaman sulamaq lazımdır. Qış fəslində soyuq su bitkilərə vermək olmaz. Ümumiyyətlə, fəsil əlaqədar olaraq bitkilərə birbaşa kranda su vermək yanlışlıqdır. Çünki otaq iqlimində belə deyək, bitkinin torf sistemi istər-istəməz alışır, yəni isinmə prosesi baş verir. Biz ki, krantdan soyuq su tökəndə nə baş verir? Bitki stres yaşayır. Bəzi bitkilər tez bir üzə verir, amma bəzi bitkilər tədricən yığılır-yığılır və sonra üzə çıxır. Bütün bitkilər qulluq tələb edir. Sadəcə olaraq var ki, az qulluq tələb edən, yəni biraz dözümlü bitkilər var və bir də var ki, bir balaca qulluğa tələbi olan bitkilər. İqlimin bitkiyə təsirini nəzərə alsaq, hər çiçək hər torpaqda yetişirmi sualına da cavab tapmış olarıq. Bəs bəzi güllərin torf, digərlərinin isə torpaqda əkilməsi hansı amillərdən asılıdır? Bəs gülün günəşi yoxsa kölgəni sevdiyini necə anlaya bilərik? Dekorativ ev bitkiləri əslində çöl bitkiləri sayılır. Tropik, subtropik ölkələrdən gələn bitkilərdir. Yəni, burada qeyri-adi bitki yoxdur ki, sırf evdə yaşamalıdır. Xeyr, sadəcə bizim iqlim şəraitimiz ona icazə vermədiyi üçün biz bitkiləri iki hissəyə bölmüşük. Yarısı çöl bitki sayılır, yarısı ev bitkiləri. Ev bitkiləri qaldı ki, hansı bitkilər quruluğa daha meyillidir? Ən gözəl üsulu öyrədim sizə. Bitkinin yarpağa əlinizi vurursunuz. Əgər yarpaq qalındırsa, deməli bu bitki su tərkibində sudan ibarətdir. Suya sevən bitkilər sayılır və quruluğa meyilli bitkidir. Bax, bir mənalı ən gözəl yanaşma tərzi budur. Digər bitkilər, demək olar 80%-dən çox bitkilər rütubətə meyillidir. 18-22 dərəcədə özlərini gömrə hissəli 70% rütubətə meyillidir. Bəzi anlar yanlışlıq olur. Biz bitkiləri əsasən qış fəslində qızdırıcı vasitələrin yanında saxlayırıq və bitkilərin uclarında qurumalar müşahidə olunur. Eyni zamanda saralıb və tələf olma proseslər baş verir. Bitki bir mənalı sərinliyi sevir və sərinə meyillidir. Abşeron yarımadasının bir hissəsində olan bitki digər hissəsində bitmir. Bu da nə ilə əlaqədardır? Küləklə və dənizlə əlaqədardır. Küləkli yerdə çox bitki bitmir və ən əsası da birinci problem dəniz kənarı ki, insanlar şikayət edir ki, biz nə bitki əkirik, orada bitmir. Bu əsasən dəniz suyu duzludur, şorludur. Külək olan vaxtı bitkilərin üzərinə düşür və bu da bitkilərin məhvinə gətirib çıxardır. Amma onu da bildirmək istəyirəm ki, bitkilər var ki, dəniz kənarında özünü çox gözəl hiss eləyir. Biz Abşeron yarımadasında yaşayırıq. Bizim günəş şüalarımız aqressivdir. Əsas da yay dövründə saat 8-də 32 dərəcə isti olur. Birbaşa günəş şüaları bitki üçün tələf sayılır. Ona görə yayda çalışın bitkilərinizi kölgəli yerdə saxlayın, qışda əksinə işıqlı yerdə saxlayın. Buna bir mənalı diqqət yetirməlisiniz. Üç şeydən biri sayılır. Əsas odur. İkinci su. Su bitki xoşlayır zamanında. Çox su çürüdər, az su qurudar. Üçüncü də bitkilər yel çəkən yeri sevmir. Bütün canlı varlıqlar kimi güllərin də fizioloji proseslərin sürətlənməsi üçün lazımi temperatura ehtiyacı var. Ev şəraitində saxlanan güllər üçün ən uyğun temperatur neçə olmalıdır? Bitkiləri biz kateqoriyalıq 3 hissəyə bölmüşük. Qeyri-həssas, orta-həssas və həssas bitkilər. Bəzi anlar gül alırlar, səhvliyə yol verirlər. Həssas gül, məsələn, biri orxideya, həssas güllərdən biri sayılır. Qulluğu digər bitkilərdən fərqlidir. Onlar bütün bitki fotosintezi yarpaqdan, güldən alırsa, orxideya nadir bitkidir ki, kökdən alır. Hətta bizim zəfər gülümüz, xarı bülbül də orxideya cinsinə aiddir. Elm adı Ofiristdir. Azərbaycanda deməli iki növ hal-hazırda var. Ofiris Kafkazis, Ofiris Mamis. Yəni hansı ki Ofiris Mamis Cıdır düzündə, Qarabağ zonasında formalaşır və formalaşması da fevral ayından iyun ayına qədər nəsil kəsilən bitki sayılır, qırmızı kitaba düşüb. Və bunu elə bir formalaşdırmaq ki, digər güllərdən fərqli olaraq hər il gül açsın. Yəni, tək fevraldan iyuna qədər deyil. Və Ofiris Kafkazda sıra, böyük sıra Kafkaz dağlarında, kiçik sıra Kafkaz dağlarının qarşısında çıxa bilər. Ən yaxın bizə Siyəzəndir, Bakıya.
və orada da qarşınıza çıxa bilər açıq sahədə. Ev şəraitində bitkilərə qulluqla bağlı bir sıra stereotiplər mövcuddur. Onlardan birində bitki mütləq pəncərə altında yerləşdirilməlidir. Digərində isə bitkilər tez-tez gübrələnməlidir deyilir. Stereotiplərdən daha biri isə bitkilərin tez-tez yer dəyişməyə ehtiyacı olması ilə bağlıdır. Bu mülahizələrdən hansı doğrudur? Mətbəx elə bir yerdir ki, orada bəli, yəni görürsüz, qoxu çox olur. Qoxunu isə ən çox özünə çəkən bitkilər içərisində birinci yerdə gedir sansevieria bitkisi. Məsləhətdir ki, mətbəxdə sansevieria və xlorofitum bitkisi qoymaq olar ki, bu bitkilər əsasən sansevieria, yəni havada olan bütün qoxunu iyi özünə çəkir. Stenotar bitkisi işıq sevir, yəni bitkilər işıq əsasiyyət altında inkişaf edib, həmçinin istilik də olmalıdır. Yəni pəncərənin də olmağı mütləqdir. Ofislər var ki, orada ümumiyyətlə işıq yoxdur, bayaq qeyd elədiyim kimi və yaxud da işıqlı yer. Buna görə də biz özümüz də müraciət eləyəndə ilk növbədə həmin yerə, məkana baxırıq. Bundan sonra öz fikrimizi, yəni insanlara, yəni müştərilərə bildiririk ki, hansı bitki burada dözər və yaxud da hansı bitki dözməz. Ona görə də yəni çəkinmək, qorxmaq lazım deyil. Həm işıqsız, həm də işıqlı yerlərə bitkilər var ki, öz ofislərinizi, evlərinizi bəzəyə bilərlər. Bitkilərin yerini tez-tez dəyişdirməyə ehtiyac varmı? Saxsı qabın altında su qalmamalıdır deyilir. Saxsı qabları ildə 2 dəfə dəyişdirmək lazım olduğu doğrudurmu? Su bitkilərinə qulluq necə olmalıdır? Bitki bir yerdə mübarizə aparır. Onun, belə deyim, döyünən ürəyi, lorudunda deyim ki, kök sistemidir. Əgər biz onun qabını böyük qaba keçiriksə, o üstdən inkişafdan dayanır. Kök sistemi formalaşmağa davam edir və kök sistemi formalaşandan sonra, bir müddətdən sonra gücünü verir yuxarı. Yəni, bəzi anlar biz balaca bir güllü götürüb böyük qaba keçirik, deyirik inkişaf eləmir. İnkişaf eləyir, görmədiyimiz tərəf. Yəni, özdə gecələr inkişaf eləyir, bu arada deyim ki, bitkinin kök sistemi gündüz vaxtı inkişaf eləmir. Yalnız qaranlıqda köklər başlayır formalaşmağa. Qablar tədricən dəyişilir, ilə görə dəyişilir. Yəni, bitki böyüdüksə qabını tədricən, məsələn, ölçü vahidinə görə dəyişilir. Bu günlərim 21 ölçü vahidindədirsə, səhər ki, biz onu keçid eləməliyik bir ildən sonra 24-lük və 27-lük. Amma birdən-birə 45 ölçü vahidinə keçirmək o böyük bir yanlışlıqdır. Yeni bitkilər nəyə görə seçirlər? Çünki çox yerdə, məsələn, dəhlizdə işıq olmur. Ona görə də süni güllərə üstünlük verirlər ki, məsələn, mən bura bitki alıb qoysam, bitki burada xarab olar. Ancaq bu düzgün yanaşma deyil. Bitkilər var ki, hətta orada işıq belə olmasa, fotosintez almasa belə, bitki orada yaşayır. Ona görə də məsləhət görərdim ki, canlı bitki qoymaq daha yaxşıdır ki, həm də insanların aurasına və onların tənəffüsünə daha xeyirlidir. Çiçəklənmə zamanı bitkinin tam gücü gedir çiçəyinə. Mən məsələ gördüm, çiçəklər kəsilsin və bitki daha da inkişaf etsin, kök hissəsindən, yarpaq hissəsindən. Hərarət bütün bitkilərə, yəni xeyirlidir, hərarətli olmalıdır otaq temperaturu daima. Əslində, istiliyi faydalıdır bitkilər üçün. Temperatur təxmini 20-26 dərəcə aralığında olmalıdır, ortalama. Bəzi yanlışlığımız odur ki, biz bitkilərə yanaşma tərzimiz düzgün deyil. Bitki günəş sevər, aparıq qoyuruq qaranlığa və bitki tələf olunur. Ya da əksinə, günəş sevmir, aparıq qoyuruq günəşin qabağına, günəş onu yandırır, tələf olunur. Yəni, seçim məsələsindən də yer məsələsi böyük əhəmiyyət daşıyır ki, harada yerləşdirsəz məsləhətdir. Nə qədər yarpaqları xırda olsa bitkilərin, o qədər günəşə meyillidir. Çünki onların tərkibində molekullar tez-tez hərəkət eləyir, fotosintez prosesini dayanmadan mütəmadi hərəkətdə olmağı sevir. Yarpaqlar nə qədər enli olsa, onların içində molekullar yavaş-yavaş hərəkət eləyir. Deməli, bu günəş şüasız bir müddət yarı kölgədə qala bilər. Ən gözəl yanaşmalardan biridir. Birinci bitkinin yerinin seçilməsidir, yəni düzgün yer seçilmir bitkiyə, qaranlıq və işıqlı yer. İkinci, mən göstərədim, torpaq seçimidir, düzgün torpaq seçimi olmalıdır. Yəni onun torpağı əsas vacib şərtlərdən biridir və üçüncü də bitkinin sulanmasıdır. Düzgün sulanmaq, yəni 3-4 bitkini bir yerə qoya bilərsiniz, yəni çox adam bunu eləyir. Yəni durur, başlayır bitkini sulamağa. Su çiləyicini götürür, deyir, artıq bunu doldurmuşam su ilə, qoy heyfdir, hamısını sulayım. Belə bir olmaz. Çünki siz 3-4 bitkini yan-yanaşa qoya bilərsiniz bir-birin yanına. Amma otaqda, belə deyək də, temperaturdan asılı olaraq torpağın quruması var. Ola bilər ki, bir bitkinin dibi quruyub, digərləri hələ yaşdır, nəmdir. Yəni, siz hər birini sulayırsınız və mütəmadi bundan istifadə etdikdə bitkinin siz hiss eləmişsiniz, artıq hissə-hissə bitkinin dibində belə göbələk xəstəliyi yaranır və bitkidə müəyyən vaxtdan sonra yarpağında saralmalar gedir və bitki məhv olur. Aloya çox müalicəvi sayılır, həm min bir dərdin dərmanıdır, həm də eyni zamanda onun tərkibində efil və yağ yüksək olduğuna görə havada ionla birləşir
24 saat filtr rol oynayır. Aloyanın yaşı nə qədər çox olsa, o qədər daha faydalıdır. Jiletsin istifadə edirlər. Aloya 3 illik var, 5 illik, 7 illik. Yaşı çoxlaşdıqca daha da zənginlik olur. Müalicəvi bitkilər, xlorofitin bitkisi var ki, bu bitkinin belə insanlarda asma xəstəliyi olan və yaxud da beyində hava çatışmamazlığı olan yəni xəstələr var ki, hətta həkimlərin məsləhəti ilə həm onların otağına bu xlorofitin bitkisi qoyulur. Yəni o barədə bir nömrəli bitkidir. Bundan əlavə kalanxoy bitkisi var. Bildiyimiz kimi kalanxoyun həm dekorativ növü var, gül açan növü, həm də var müalicəvi. Yəni bundan uşaqlarda burun tutulmalarında istifadə olunur. Onun suyunu buruna tökürlər, ağza tökürlər ki, bu da kömək eləyir. Və bir nömrəli belə deyək, müalicəvi bitki kimi mən aloyanı göstərə bilərəm. Xanımlar əsasən bunu kosmetik vasitələrdə istifadə edirlər və hətta aloyanı mədə bağırsaq orasında problemlər olan insanlar onu çəkilmiş formasında istifadə edirlər. Bundan əlavə ürək damar sistemində, yəni genişlənməsində olan insanlar da aloyadan istifadə edirlər. Güllərə qulluqla bağlı doğru bilinən yanlışlardan daha biri onun tez-tez sulanmaya ehtiyacı olması ilə bağlıdır. Gül uclarının kəsilməsini doğru hesab etməyənlər də var. Əsasız mülahisələrdən daha biri güllərin suyu məhz kəsildiyi hissədən qəbul etməsi ilə bağlıdır. Söylənlərdə doğruluq payı varmı? Ən az qulluq tələb etdiyən bitkilər arasında mən sukulentləri göstərə bilərəm. Yəni kaktuslardır, echeveriyalardır, sansevieriyadır. Yəni bu bitkilər az qulluq tələb edir. O da ondan ibarət ki, suyu biraz xoşlamırlar. Ona görə insanlar üçün asandır ki, çox az-az sulasınlar və yaxud da ki, qaranlıq yerdə yaşayır. Buna görə də bir problem yaşanmaz. Su bitkiləri isə əksinə mütəmadi suyla təmasda olmağı sevir. Amma belə deyək, elə ən tanınmış bambuklar var, suda saxlanılır. Bu gün hər kəsin evində də görə bilərsiz. Bəzi təlisman da salir, uğur gətirən bitkilərdən də biridir. Böyük yanlışlıq odur ki, o su isinən zaman bitkilər tələf olunur. Yəni, bəzi anlar isti döşəmənin üstə qoyurlar, böyük yanlışlıqdır. Yəni, o ən gözəl sirlərdən biridir ki, suyu dəyişməyə ehtiyacı yoxdur. Sadəcə olaraq, suya bir dənə buz gün ərzində atsaz, sirkulyasiya baş verir və iqlimi aşağı düşür. Ən çox belə deyək, qulluq tələb edən bitkilər içərisində mən arxideyanı göstərə bilərəm. Çox insanlar arxideyanı bir qorxulu bitki kimi tanıyır. Nəyə görə ki, qulluq etmək çətinliyidir, amma burada da bir çətinlik yoxdur. Əsasən nəyə görə qulluq tələb edir? Çünki arxideyanın özünün xüsusi dipçəyi olmalıdır, digər bitkilərə nisbətən və özünün xüsusi torpağı olmalıdır. Bunlar yəni düzgün edilsə, arxideya bitkisi də yəni rahatlıqla baxmaq mümkündür. Bugünkü gündə xanımların sevimli güllərindən biri də arxideyadır, hansı ki, alt hissədən sulanılır. Və bu arada statistikanda deyim sizə ki, güllərin şahı ümumiyyətən qızıl güldür, amma bu illərin statistika demək olar dəyişibdir. Arxideya daha çox adam, belə deyim, daha maraqlar artdı və arxideya bir mənalı altdan sulanılır. Yəni 5-7 dəqiqə artıq saxlamamaq şərtindən, özü şəffaf qabda olur, o haqda da biraz məlumat verərik. Qaldı ki, altdan su verəndə bəli, bitkilər doyunca əldə edir və istədiyi qədər, amma zamanı, yəni 3-5 dəqiqə, 10 dəqiqə ərzində saxlamalısınız. Amma həcmi böyük dipçəklərdə o proses eləmək biraz çətin olduğuna görə üstdən su verilir. Su da veriləndə çalışın zox hissəsinə dəyməsin. Zox hissəyə dəyəndə çürüməyə məruz qala bilər bir müddətdən sonra. Kənardan müdaxilə eləməyiniz məsləhətdir. Mənim praktikamda arxideya, yəni ki, mən saymıram kaprizli bitki, çünki onun üst yarpaqları işığı gördükdə bitki daima çiçəyi və kökləri sağlam olur. Əslində, onun sulanmasında insanlar səhv salır. Ya suyun çox verir, ya suyun az verir. Köklər orada bildirir özünü, yəni ki, nə vaxt sulamaq lazımdır. Açıq sarı olduqda, yəni ki, onu sulamaq lazımdır. Tünd yaşlı olduqda isə yəni, ehtiyac yoxdur sulamağa. 100 dənə arxideyanı paylayıblar bir, deməli, kənd olaraq bir yerə və orada təcrübə aparıblar ki, hansı evdə daha gözəl formalaşır. Və təcrübə olaraq, hansı evdə səs-küy varsa, hansı evdə baxımsızlıq varsa, orada arxideya tez-tez gül açır. Hansı evdə bitkini daha da belə deyim, nazınla oynayırlarsa, orada bitki tələf olur. İnanclardan daha biri bitkilərin evdəki auranı dəyişə bilməsi fikridir. Əlbəttə, otaq gülləri nəinki məkanın ümumi havasının təmizlənməsinə xidmət edir və rahatlıq yaradır, həm də insan psixikasına müsbət təsir göstərir. Müsbət enerji verən və insanın əhvalını əks etdirən güllər hansılardır? İnanc məsələsi böyük rol oynayır. Bitkilər insanın evdə auranı, evə harmoniya gətirir bir mənalı. Eyni zamanda hər bir bitkinin təbiətdə funksiyası var. Məsələn, Ficus benjamin. Bu günlərim o bitkini hər kəs tanıyır. Xırda yarpaqlı yaşıl bitkilərdən biri sayılır. Və o bitki həm evdə zərərli maddələri tələf eləyir,
həm də gözə görsəməyən tozu canına çəkir. Elə bir bitki var, məsələn, Schefflera goldcapella. O, nikotinə meyillidir. Yəni, nikotin istifadə edən siqaret çəkən əslində ziyanlı siqaret, amma siqaret çəkən insanlar üçün faydalı ki, nikotini canına çəkir və yerinə oksigen bol deposu var. Bitkilər göz qaytarma məsələsi də var. Eyni zamanda bir bitki var, dünyada nömrə 1-dir hava təmizləmədə, Feyşuan qanundan tutmuş digər qanunlara görə, Sansevieria. El arasında peyğəmbər qılıncı deyirlər. İnanclara görə o bitkini əgər alırsınızsa evinizdə və o 1 metr keçən zaman artıq siz yeni bir məkan alasınız. Belə bir inanclar var, pul gülü deyirlər bu krasula bitkisinə, dollar bitkisi deyirlər, zamikulkas bitkisinə, paxira bitkisi var ki, qədir ağacı deyirlər, exmeya bitkisi və yaxud da quzmaniya bitkisi var ki, buna deyirlər göz qaytarıcı. Yəni, bunlar valla, insanlar arasında yaranmış bir inanclardır. İnananlar var, bəli, amma belə götürəndə hər bir bitki gözəldir özlüyündə, hər bir bitkinin öz mənası var, təmizliyi var, havanı, auranı təmizləyir. Bitkilərin hər biri elmi dilində latıncadır. Hansı alimin adına kəşf olunub, kimsə kimisə adına kəşf eləyib, amma biz onlara loru dilində adlarını dəyişmişik. Pul ağacı, dollar ağacı, nəzər gülü, kəpənək gülü və s. çox da adları, yəni sadalasa bitməz. Amma hamısının adı elmi dilində latıncadır. Qaldı ki, bitkilər alış-veriş eləyən zaman adətən tövsiyəm odur ki, bitkiləri alanda aparıb digər bitkilərin yanına qoymaq tövsiyə eləmir. Bir müddət bitkini karantində saxlayırsınız. Evə alışmalıdır, adaptasiya olunmalıdır, ondan sonra digər bitkilərlə kontakta girə bilər. Güllərə qulluqda istifadə olunan bir sıra üsullar var ki, doğruluğu şübhə altındadır. Onlardan biri gülün ömrünü uzatmaq məqsədi ilə suya şəkər əlavə edilməsidir. Eyni məqsədlə suya limon turşusu, hətta aspirin əlavə edənlər də var. Miflərdən daha biri bütün güllərin istilik sevməsi ilə əlaqədardır. Bitkiyə iki üsulla qida verə bilərlər. Ya bioloji, ya ximyəvi. Ev dekorativ bitkilərini biz ximyəvi maddələrdən istifadə edirik, çünki biz ondan fayda alırıq, oksigen alırıq, yaşıl aralıq. Amma dekorativ bəzənlər ev bitkilərin meyvə dolu, citrus meyvələri. Biz ona ximyəvi maddələr tövsiyə eləmirik, çünki bioloji daha məsləhətdir ki, biz onu qidalanırıq. Və qidalanan zaman istər-istəməz insanın bədənində gərək 80 dərəcə olsun ki, o zərərli maddələri məhv eləsin. O da mümkün deyil. Ximyəvi maddə, əgər biz o bitkiyə verəndə, sonra ondan qidalanır. Ximyəvi maddə keçir bizə. Ona görə sırf meyvə verən bitkilərə çalışın bioloji maddələr verin ki, daha da naturallıq olsun. Amma digər bitkilərə, dekorativ bitkilərə təbii ki, ximyəvi maddələrdən istifadə edə bilərsiniz. Bitkilərə gübrə vermək onların yaxşı inkişaf etməsinə səbəb olur. Ancaq həddindən artıq gübrələmək sizi dibçəyi dəyişməyə məcbur qoya bilər. Elə isə bitkiləri hansı aylarda və hansı tezlikdə gübrələmək gərəkdir? Torf yüngül bir maddədir. Sürmüş bataqlıqdan qurudurlar və oradan 2-3 metrdən sonra o torf çıxır. Xüsusilə emal olunandan sonra artıq satışa çıxır. Hər kəsə tövsiyə edir ki, dekorativ ev bitkiləri yalnız torf əkilsin. Səbəb də nədən qaynaqlanır? Torf yüngül maddədir. Su verdiyiniz zaman bitki əldə eləyir və qalanı da süzür, aparır. Əslər olsun, dekorativ ev bitkilərinə torpaq yaramır. Bəzən də qatırlar torfdan da, o da yanlışlıqdır. Deməli, nə olur? Torpaq əkilən bitki formalaşır, amma zamanınla tədricən tələf olmağa aparır. Səbəb də nədən qaynaqlı? Birinci, siz su verirsiniz, torf süzür artıq suyu. Bitki işlədiyi qədər əldə eləyir, qalan süzülür. Torpaq funksiyası odur ki, altda nəmişlik yaradır öz üçün. Və nəm olduğuna görə bitki çürməyə məruz qalır. Bitkinin kök sistemi xoşlayır ki, daim hərəkətdə olsun rizaları. Amma torpaq yanlışlıq odur ki, sıxır. Kök sistemi dayanmadan sıxdıqca hərəkət dayanır və inkişafdan dayanır. Bitki var ki, məsələn, onu nə adi torpaqda, nə də torf dəkmək olmaz. Çünki o turşuluğu sevən bitkilər var. Onlar üçün xüsusi torflar olmalıdır. Yəni, torpaq seçimi vacib bir şərtdir bəzi bitkilər üçün. O ki, qaldı ev bitkilərinə, yəni burada da mütləq seçim olmalıdır. Ümumiyyətlə, həyətdə olan torpağı ev bitkilərində məsləhət deyilir. Nəyə görə? Çünki həyətdə olan torpaq müxtəlif ziyanvericilər olur, belə deyil. O, təmizlənməmiş götürüb həyətdən onu əkdiyi də burada problem yaranır. Gəlmə, məsələn, belə gəlir, torf olduqda, bu torflar ümumiyyətlə, xaricdən bizə gələndə onlar parda təmizlənir. Yəni, ora müəyyən minerallar əlavə olunur ki, bu bitkinin inkişafı üçün böyük rol oynayır. Ona görə də, bəli, bitkinin ümumiyyətlə, torpağının seçilməsi əsas şərtlərdən biridir. Bəzənlər bitkilərə gübrə də verirsiniz, yenə də gül açmır. Səbəb nədən qaynaqlanır? Bitkiyə stres yaşatmaq lazımdır. Stres iki üsulla olur.
Ya bitki məsələn 28 dərəcədirsə, onu aparıb üşüdürsüz, 18 dərəcəyə salsınız, onda olur vegetasiya dövründə formalaşma baş verir və güllənməyə. Bu dekorativ ev bitkilərinə aiddir. Amma bəzi bitkilər var, çöl bitkilərinin şamilliyi var ki, biz gübrə də veririk, gül açmır, formalaşmır. O zaman nə edirik? Biz istixanada ümumiyyətlə bitkiyə dayandıram su verməsini və bitkilər yavaş-yavaş tələf olmağa doğru gedir və təbiətin funksiyası odur ki, bitki tələf olmağa gedən zaman istəsmə gələcək nəsil üçün düşünür və başlayır formalaşmağa, gül açır ki, güldən tozunu atsın, yəni çiçəklərini atsın ki, özü də tələf olsun. Bunlar da hamısı başlayır güllənməyə. O zaman da mən tez su verirəm, bitki şaşkınlıqsa yaşayır ki, bəs mən ölürdüm axı. Və biz ondan da belə bitkilərə kömək edirik. Unutmayın, insanın ruhun qidası bitkilərdir. Bitkilərinizi sevin ki, siz sevsin, sevindirsin. Bugünkü buraxılışımızda qəbul edilmiş diqqət əlaməti və universal bəzək olan güllərə qulluğun heç də düşünüldüyü qədər asan olmadığının fərqinə vardıq. Yaşıl dostlarımızın ömrünün uzadılmasına dair sirlərin açılmasına çalışan bildiyiniz kimi Del komandası yeni mövzunun axtarışına çıxır. O zamana qədər bilmədiklərimizi birlikdə öyrənək ki, sonda elə bildiyimiz kimi də deyə bilək.